Salamlar, hamınızı hoş gördük. Bu videonu ona göre hazırlayırıq ki, müəllimlər üçün Excel təlimində iştirak edən və hal-hazırda öz illik planlaşdırmalarını Excel-də yığdıqları cədvəl əsasında aparmağa çalışan müəllimlərin bir xırda problemini həll edək. Onlar Excel-də hazırladıqları təqvimi əllə, yəni qələmlə bir-bir Word-ə köçürürlər. Bununla bağlı müraciətlər gəlir. Mən sizə göstərmək istəyirəm ki, orada yığdığınız təqvim günlərini birbaşa kopyalayıb Word-ə yapışdıra bilərsiniz. Bunun üçün ilk öncə mən bunun təxminən bir 20-15 dəqiqə vaxtınızı alacağını düşünürəm, çünki çox uzun bir proses deyil. İlk öncə mən sizə göstərmək istəyirəm illik planı. Bu şəkildə bir illik plan var, 7-ci sinifdir, ardınca gəlir 8-ci sinif, indi 7-cə gəldi, neysə. Və bu illik planla paralel bir də bizim burada üstündə işləyəcəyimiz Excel var. Bu Excelin bir səhifəsində təbii ki, müəllimin dərs cədvəli yer alır. Bu dərs cədvəlində 7C7A və bu şəkildə digər dərs saatları, siniflər belə deyək də yer alır. İlk öncə 7A sinifini planlaşdırmaqla başlamaq istəyirəm. 7A'nın dərsləri hər həftənin 4-cü günüdür. İllik təqvimə gəlirik. 1-ci xanaya yazırıq ki, 7A. Ondan sonra da hər həftənin 4-cü gününü burada işarə edirəm. Baxın, 1, 2, 3, 4. Buranı açıram və bura qoyuram 4-cü gün. 4-cü gün qoyan kimi 7A sinifinin bütün 4-cü günləri burada ekranda görünməyə başlayır. Misal üçün 21 sentyabr, 28 sentyabr və s. Mən bundan sonra sadəcə olaraq bircə şey edirəm. Burada filtre açıram və 7A'ya dərs deyən bütün günlərin görünməyini istəyirəm. OK. Və salam, bu zaman mən görürəm ki, 7A'nın dərs günləri 21-28 sentyabrlar, 5 oktyabr, 12 oktyabr və s. Sual verə bilərsiniz ki, bəs yaxşı, qeyri-iş günləri, qeyri-iş günləri, baxın, bu hissədə yerləşdirilib və bu sistem tərəfindən nəzərə alınır. Yəni, narahat olmayın, qeyri-iş günləri burada təqvimdə göstərilmir. Burada 21 sentyabr, gəlin bir xırda yoxlama aparaq, sentyabrın 21-i, buradan baxırıq, 21 sentyabr burada. Doğrudan da həftənin 4-cü günüdür. Ondan sonra 28 sentyabr, doğrudan da 4-cü gündür və s. Deməli, bu düz işləyir. İndi bunu plana aparmaq üçün ilk öncə buradan bütün il boyu, bütün tarixləri seçirəm. 34 həftənin bütün hamısını. Mən biraz daha artıq seçdim, bir də seçim. Bu şəkildə bütün ilin tarixlərini seçirəm. Ctrl-C deyirəm və Word proqramına gəlirəm. Həmin o tarixləri təqvim yerinə yapışdırmaq üçün sağ düyməni vururam, orada yapışdırma variantlarından birindən istifadə edirəm. Burada cürbəcür yapışdırma variantları var. Biz burada elə bir yapışdırma variantı istifadə etməliyik ki, o xananın içərisində təmiz iynəsin, yerləşsin. Misal üçün, tekst formatında qoysanız, görürsünüz ki, hamısı bir xananın içində yığılır. Bu formatda qoysanız, yenə bir xananın içində yığılırlar. Burada tamam kənarda yığılırlar. Burada bu şəkildə qıraqda verilirlər, amma burada fikir verirsinizsə, bizə lazım olan kimi cədvəlin içinə yerləşirlər. Amma bir məsələ var ki, fikir verirsinizmi? Birinci tarix bu xanaya yerləşir, digər tarixlər başqa xanaya. Belə olanda gəlin ikinci xanaya və eyni prosesi burada aparmağa çalışın. Və 21 sentyabr tarixindən planlaşdırılır. Və burada da bir xırda problem çıxır ki, 21 sentyabrda sizin diaqnostikiniz olmalıdır. Əgər bu haldan qarşılaşsanız, ki bu nadir hallardan biridir hal-hazırda, mən də onunla qarşılaşıram, bu zaman qayıdın Excel-inizə. Bilirsiniz ki, 21 sentyabr diaqnostikə verilib. Seçməni ləğv eləyin, Escape düyməsini basın. 21 sentyabrı qoyun qırağa və digərlərini götürün və Ctrl-C eləyin. Gəlin bura ikinci xanadan, çünki birinci xananı götürməmişik, bayaq xatırlayırsınız. İkinci xanadan etibarən yapışdırın. Ondan sonra bu birinci xanadakı 21 sentyabr tarixini kopyalayıb, çıxın yuxarıdakı xanaya və burada bu 28 sentyabrı eləyin, 21 sentyabr. Və bununla da bütün illik planlaşdırma aparıldı və son 13 iyun tarixində müəllimin son dərs günü olacaq və bu şəkildə qeyd olundu. Digər siniflərə gəlincə isə, misal üçün bu 7C sinifidir, mən yenə Excel-ə qayıdıram. Mən burada Excel-də hansı üçün aparmışdım onu, filtr bir dəqiqə geriyə qayıtaraq, select all, OK. Bu 7A üçün idi. İndi burada mən... Başqa filtrlənən yoxdur. Yoxdur, bəli. İndi burada mən başqa birini seçməliyəm. Bu hissədə. Buradan digər başqa bir sinifi seçərik. Misal üçün, hətta belə də qayıda bilərsiniz. Yəni, bu şəkildə də olar. Burada 7A sinifi idi. İndi mən burada yazmalıyam ki, 7C sinifi, Enter və 7C sinifi.
Bu sinfin dərsləri haradaydı? Cədvələ qayıdıram. Görürəm ki, onlar da eyni şəkildə. Yəni ki, elə 4-cü gündədirlər. Dəyişən bir şey olmayacaq. Ona görə də mən elə həmin hissəni də kopyalayıb apara bilərəm. Amma praktik olsun deyə bir daha göstərək. Yuxarı hissədən gəlirik. Həftənin 4-cü günü bunların dərsi var. Açırıq və buranı deyirik 4-cü gün. Hamısına dərs deyir. Və ondan sonra biz yenə də burada bir filtr aparırıq. Deməli, 7C-ni saxlayırıq. Bir dəqiqə bunu hamısını seçək. Hamısını boşaldı. Ondan sonra 7C-ni saxlayaq. Dərsi saxlayaq. Və OK deyək. OK. Və 7C-yə dərs olan günlər də buradadır. Yenə eyni qayda ilə 21 sentyabrı buraxmaq şərti ilə. Digərlərini buradan bura qədər çox oldu. 21 sentyabrı buraxmaq şərti ilə digərlərini buradan bura qədər kopyalayırıq. Ctrl-C. Word faylımıza gəlirik və Word faylımızda 7C sinfi üçün sağ düyməni vurub yenə də yapışdırma variantlarından birini bura tətbiq edirik. Yenə də unutmuruq ki, 21 sentyabr var və o yaddan çıxmır. Ona görə də ikinci xanadakı datanı seçirik və Ctrl-C eləyib yuxarı xanaya həmin datanı endiririk. Və ora təbii ki, 21 sentyabr yazırıq ki və bununla da hər şey bizə aydın olmuş olur. Bu şəkildə hər iki sinifin illik planlaşdırmasını apardıq. İlin sonuna gəlirik. Doğrudan da 13 iyun son dərs günü olaraq da düşür bu sinifə. Bu hazır. Sonra burada bizim sistem dərslərimiz var. Bu sistem dərslərimiz 8A sinifinədir. Müəllimin dərs cədvəlinə qayıdırıq. Bura. Müəllimin dərs cədvəlinə baxırıq. 8A-nın dərslərini tapırıq. Buradadır. Hər həftənin 4-cü günü olur. Hər həftənin 4-cü günü olursa, o zaman biz yenə də həftənin hansı günlərini axtarırıq? 4-cü günlərini. Və ona görə də biz qayıdırıq yenə də illik təqvimə. Burada Ctrl-Z vururuq. Cədvəl boşalır. Bu 8, unutdum hansı sinif idi. Bir dəqiqə baxım. Deməli, 8A sinifinin sistem dərsi idi. Mən buraya yazıram ki, 8A tre qoyub S yazıram. Yəni, sistem olduğunu bildirirəm. Ondan sonra başlayıram. Hər həftənin yenə cədvələ qayıdırıq. 4-cü günləri, bunların qoşa dərsləri var. Hər həftənin 4-cü günü deyirəm burada. 1, 2, 3, 4. Burada yenə həftənin 4-cü günü deyirəm. Və 4-cü günlər seçilir. Və bundan sonra bunu da bu şəkildə yenə yuxarıdan filtrləmə aparıram. Buradan select all. Və buradan dərs və 8AS deyən günləri götürürəm. OK. Və buyurun, burada da bütün bu tarixlər çıxır. 4-cü günlər bu şəkildə, bir dəqiqə 21-i unutdum qırağa qoymağı, çünki o mənim Word-ümlə bağlı bir problemdir əslində. Mənim Word-ümdə həmin xanaya data atmaq olmur. Deməli, 28-dən başlayaraq bütün tarixləri götürdük və Word proqramına qayıdırıq. Word proqramına daxil oluruq. 8A sinifinin dərslərini təqvim üzrə. Əslində, burada problem olmayacaqdı, amma hər halda biz tədbirimizi gördük. Yenə sağ düyməni vururuq və yapışdırma əmrindən istifadə edib bütün tarixləri qoyuruq. Və burada bir dənə 21 sentyabr tarixi qalır. Onu da bu şəkildə Ctrl-C deyirik və yuxarı hissədə Ctrl-V. Və buradan da bunu, deməli, 21 sentyabr eləyirik. Mən düşünürəm ki, sonraki, yəni 8B-nin cədvəlində bu problem yaşanmayacaq. İndi 8B-nin cədvəlinə gəlirik. Yenə də qayıtdıq Excel-imizə. Dərs cədvəlinə baxaq. 8B-nin dərsləri haradadır? 8B-nin dərsləri həftənin 5-ci günləridir. İlik təqvimə qayıdırıq. Buradan Ctrl-Z vururuq. Cədvəl qaydasına qayıdır. Ondan sonra mən bircə dəqiqə bir şey də yoxluyum. Mən burada 15 sentyabrı nəzərə aldım mı? Bir bura baxım. Bəli, 21 sentyabrdan başlayır. Niyə 21 sentyabrdan başlayır? Bir dənə bunu da konkretləşdirək. Word proqramında. Deməli, 21 sentyabrdan bəli. Çünki 15-dən 21-nə qədər həmin fən tədris olunmayıb. Doğru. Yəni, heç bir problem yoxdur. Bu yoxlamaları sizin də aparmağınızı məsələt görürəm. 8B-nin dərsləri hər həftənin 5-ci günüdür. O zaman illik təqvimə gəlirik. Bura yazırıq ki, 8B-S, yəni ki, deməli, sistem olduğunu bildiririk. 5-ci gün olduğu üçün gəlirəm 5-ci günə, bu hissəni açıram və burada 5-ci günü qeyd edirəm. Və mənə deyir ki, orada onların qoşa dərsi var. Və doğrudan da, həqiqətən də orada onların qoşa dərsi var. Çünki, belə deyək də, dərslər qoşadı. İndi soruşa bilərsiniz ki, niyə 8A-da dərs verdi, 8B-də qoşa dərs verdi? Bu, o xanaya yazılan kodla bağlıdır. Bu xananın kodunda biz qoşa dərsi göstərmişik deyə o bizə qoşa dərsi deyə bilir. Bu xanada isə biz qoşa dərsi yox, sadəcə dərs demişik deyə o göstərə bilmir. Bu xanadakı kod dəyişikliklərindəki təlim ərzində biz öyrənmişdik. İstəsəniz ora qoşa dərs və ya tək dərsdə yazdıra bilərsiniz. O bizim üçün önəmli deyil. Biz onsuz da
tarix tərəfini kopyalayıb aparırıq. Və yenə də gəldik buradan yuxarı istiyə. Bu dəfə isə hamısını seçib 8B-nin sistemi və qoşa dərs olan sayfələrə okey deyirəm. Və bundan sonra 15 sentyabrdan götürəcəm bu dəfə. Ta axıra qədər 14 iyun tarixinə qədər. Ctrl deməli. C. Deyəsən seçə bilmədim. Bir dəqiqə. Bəli. Ctrl C. Və gəldik bu hissədə bizim PDF-imiz açıldı. Və bu hissədə bizim Word proqramımız 8B-nin dərslərini də götürdük və təqvim üzrə yapışdırdıq. Görürsünüzmü? Yəni belə yapışdıranda belə olur. Ctrl Z. O cür Ctrl V ilə yapışdırmırıq və bu şəkildə buradan nizamla, aramla hamısı bir-bir yapışdırırıq. Ondan sonra gəlir 8C-nin dərsləri, sistem dərsləri. Yenə bura qayıdırıq, cədvələ baxırıq. 8C-nin sistem dərsləri hər həftənin 5-ci günüdür. Ondan sonra illik təqvimə bir daha dönüş eləyirik və illik təqvimdə bir dənə Ctrl Z seçilmiş işləri bir dənə geri qaytarırıq və buradan qaydırıq yuxarı. Bir dənə Esc də vuraq, seçilmişlər də geçsin. 8C-nin -S, yəni ki, sistem dərslərinə baxırıq. Bu dərslər olur hər həftənin 5-ci günü. Buradan 5-ci günləri seçirik. Qoşa dərs deyir, tamam. O zaman filtrləməni aparaq. Select all, 8C qoşa dərs, OK dedi. Və buyurun, 8C-nin qoşa dərsləri buradadır. Yenə də 15 sentyabrdan başlayır. Bu şəkildə gəlirəm, hamısını götürürəm. Ctrl C və bundan sonra da gətirib Word proqramında 8C-nin sistem dərslərini yerinə bayaqki qayda ilə sağ düyməni vuraraq yapışdırıram. Və bu da artıq belə deyək də, öz yerinə yerləşdirilmiş oldu. İndi sonda bu yanvarları, daha doğrusu ingilis dilində olanları Azərbaycan dilinə necə çevirməyi də göstərəcəm. O problem bir şey deyil. Onu da eləyəcək sizlə. Deməli, 9B ilə bağlı 9B-nin dərsləri hardadır? Excel-imizə qayıdırıq və burada bir Ctrl Z vura bilərik. Bəli. 9C-nin dərsləri üçün cədvəlimizə baxaq. 9C-nin dərsləri məndə 9C deyil. 9B-dir. Hə, bu bir dənə planda şey gedib. Bunu bir dənə düzəldək. 9B-dir onsuz da. Mən niyə C axtarıram? Biraz belə mənə də qəribə gəldi. Yorğunluqdan deyəkin ki. 9B-dir. Əslində 9B-nin də dərsləri hər həftənin 4-cü günüdür. İlik təqvimə gəldik. Bura yazdıq ki 9B-S, yəni ki sistem dərsləri. 9B-nin sistem dərslərinin düşdüyü gündə 5-ci gündür. Ona görə də buradan bunu seçdik və açdıq 5-ci günü. Və bu şəkildə qoşa dərs, qoşa dərs deyə gedir. Və bundan sonra da biz nə edirik? Yenə də yuxarı çıxırıq, filtrləmə aparırıq və bizə deyirik ki, 9B sistem və qoşa dərs deyən saatları və tarixləri götür və bu da mənə cədvəli çıxarır. Və bunu da buradan bu şəkildə kopyalayırıq, Ctrl-C və gətiririk Word proqramında uyğun hissəyə sağ düymə ilə yapışdırırıq. Əla, hamısı öz yerinə gəldi. Excel-lə artıq işimiz qalmadı. Excel-i bir dənə saxlanıb edib bağlaya bilərik, Ctrl-Z və bu şəkildə mənim bütün illik təqvimim var burada. Bir də saxlan edirik. Bitdi. Bayram günləri bu arada çıxılıb. Misal üçün 1 yanvar 2024-cü il tarixini buradan tapa bilməzsiniz. Çünki onu çıxarıb. Fikir verirsinizmi? Dekabr gəlir, yanvar 4-dən başlayır. Çünki bu tarixlər artıq çıxarılıblar. Yəni, bunların hamısını təlimdə biz öyrənmişik. Yəni, təkrar demək biraz yersizdir. Bu şəkildə bunları saxlan edirik və bunu bağladıq. İndi ən böyük probleminiz, misal üçün sept yazılıb, okt yazılıb. Bunları neyiniyək? Ayların adı 12 dənədir. Burada çox sadə bir iş görəcəksiniz. Həmişə fikir verirsinizmi ki, bunun adının əvvəlində və sonunda deməli şey olur, dash olur, yəni ki, defis işarəsi. Ona görə də bunu bu şəkildə seçib Ctrl-H vururuq. Ondan sonra Ctrl-H-a bəzən özü gətirir bunu. Gətirməyəndə siz Ctrl-C, Ctrl-H vurun. Ondan sonra Ctrl-V eləyin, bunu bura yapışdırın. Ondan sonra eyni şeyi bura yapışdırın. Bura yazın sent, yəni ki, bu oldu sentyabr ayı. Ya da sen, ya da misal üçün şeylə yazmaq istəyirsinizsə, misal üçün yazın ki, 09, yəni hamısı olar. Və replace all deyirsiniz və deyir ki, 3 dənə replacement oldu, davam eləyəkmi? Yes deyirsiniz. Və deyir ki, 15 dənə replacement aparıldı. Deyirəm, OK, vəsio. İndi baxaq, görək necə olub. Burada mı apardı, yoxsa bütün cədvəldə mi apardı? Bir dənə baxırıq, baxın, bütün cədvəldə aparıb. İndi hansı aydı? Oktyabrdı. Yenə eyni şəkildə. Yəni, bütün cədvəl boyu, bütün təqvim boyuna qədər tarix varsa, hamısını edir. Ctrl-C, Ctrl-H, Ctrl
V bura və aşağıya da Ctrl A, Ctrl V. Oktyabr neçənci ay idi? 10-cu ay idi. Ona görə də burada yazırsınız ki 10 və buradan replace all deyirsiniz, eləyir və yes deyirsiniz, davam edəyək mi deyir. 24 dənə də burada replace elədi və vəsio, bu da hazır. Misal üçün noyabr ayı deyirsiniz, noyabr ayını bu şəkildə Ctrl C dedik, Ctrl H dedik, Ctrl V dedik, aşağıda yenə də bir dənə Ctrl V. Ondan sonra noyabr ayındakı noyabr neçənci aydı? 11-ci aydı. 11 dediniz, replace all dediniz və save dediniz. 21 dənə daha oldu və gözəl. Məsələn, dekabr gəldi. Yenə də dekabra gəldiniz. Bu şəkildə seçdiniz. Ctrl O, sorry. Ctrl C olmalı idi. H, V, dekabr və buradan da bunu seçib. Heç nə deyirəm, misal üçün elə 12-ci eləyə bilərik. Replace all deyək və OK deyək və buyurun 27-dən də replacement burada çıxdı və salam və qaldı yanvar ayı. Yanvar ayı da 01-di. Ctrl C dedik, H dedik, V dedik və burada da sadəcə olaraq 12-ni silib yerinə 01 yazırıq və replace all deyək və yes deyək və bu digər listələrdə əvəz etmə aparmır, ancaq özünə lazım olan listələrdə aparır. Məsəl üçün, fevral ayı deyir, gəldik bura. Fevral ayı Ctrl C, H, V, fevral yazdıq. Buradan da 01-in yerinə 02 yazdıq və replace all dedik. Fikirləşdi, düşündü, taşındı və əssalam bizim dediklərimizi elədi. Başqa bunu da bağladıq. Hansı ay qaldı bizdə? Fevral 7, Mart qaldı. Bunu da bu şəkildə Ctrl C, H, V. Martdakı bizim 3-cü ayımızdı. Ona görə 03-ü də bura yazdıq. Replace all dedik. Və six references, yes, done. So, bu da hazır. Mart da 7, aprel ayı gəlir. Aprel ayında bu şəkildə seçirsiniz. Ctrl-C, Ctrl-H, V və buradan da ki, bunun Ctrl-A, Ctrl-V, heç belə lazım deyildi. Mart ayı da 4-cü aydı, bunu hamımız bilirik. Yanvar, bir də aprel ayı da 4-cü ay və replace all dedik və yes dedik. OK dedik və aprel 4 hazır və gəldik sonda may və iyun aylarına. Ctrl C, H, V, may ayını taparsan deyirəm və may ayını deyərsən ki, mən 5-ci ayam. Replace all və yes dedik. 27 dənə replacement burada çıxdı və nəhayət iyun ayı gəldik bura. Buradan yenə də Ctrl C, H, V. İyun ayı düşdü bura və bunu da eləyirik 06 və bununla da replace all və yes dedik və bütün 12 replacementlə bütün illik təqvim artıq hazırdır. Bunu şəkildə bağlayırıq və buyurun təqvimimizi çap edib belə deyək də stresssiz ilinizə başlaya bilərsiniz. O Excel cədvəlinin içində daha başqa şeylər də var. Önümüzdəki videolarda onları da eləməyi bir yerdə öyrənəcək. Təlim paketindən istifadə edəmsinizsə, yəni təlimin ümumi gedişatını bilirsinizsə, belə şeylər sizin üçün heç bir şeydir. Yəni ki, mənim nə qədər vaxtım getdi? Mənim bu işi görməyə cəmi 18 dəqiqə 30 saniyə vaxtım getdi və bununla da mənim illik təqvim hazır və planlaşdırılmış şəkildə çapa verilməyi gözləyir. Bu şəkildə nəsə problem, sual olsa, təbii ki, rəy bölməsi həmişə məndə açıq olur, oraya yaza bilərsiniz və ya təbii nömrələrim də var, bilirsiniz, əlaqə saxlayıb kömək istəyə bilərsiniz. Diqqətiniz üçün təşəkkür edirəm. Növbəti videolarda görüşənə qədər deyirəm. Hələlik.